Salam dostlar. Bu gün sizə riyaziyyatdan çalışmalar kitabının 46-cı səhifəsini izah edəcəm. 1-ci misal. Fərqi tapın və onluqlara qədər yuvarlaqlaşdırın. 485 - 327 fərqi bərabərdir. Demək 158. 158-i də onluqlara qədər yuvarlaqlaşdırsaq olacaq 160. Daha sonra 518 - 298. Bunun cavabını burdan yazıram. 518-dən 298 çıxsaq olacaq ə, deməli 220. Onu da onluqlara qədər yuvarlaqlaşdırsaq elə 220. Daha sonra 3-cü misalı da burdan yazıram. 789 - 167 demək bərabərdir 622. 622-ni də onluqlara qədər yuvarlaqlaşdırsaq olacaq 620. Digər misalda 378 - 129 o da bərabərdir o da bərabərdir 249. 249-u da onluqlara qədər yuvarlaqlaşdıranda olacaq 250. 400 - 243 = e, deməli olacaq 157. 157-ni də onluqlara qədər yuvarlaqlaşdırsaq olacaq 160. Daha sonra 850 - 177. Bunu da burda yazaq. = 673. Bu da bərabərdir 670. 425 - 287. = onu yazıram, demək. 425-dən 297, 287 çıxsaq 138 onluqlara qədər yuvarlaqlaşdıranda olacaq 140. Daha sonra 623 çıxılsın. 623 çıxılsın. Demək 419 o da bərabərdir 204 204-ü də onluqlara qədər yuvarlaqlaşdırsaq olacaq 200 Daha sonra axırıncı misalımız 945 - 728 = 217 217-ni də onluqlara qədər yuvarlaqlaşdırsaq olacaq 220. 2-ci misal. 205 üstəgəlinsin a bərabərdir 800 - 329 olarsa, a-nın qiymətini tapın. Demək, 205 üstəgəlinsin a bərabərdir. Demək, bərabərliyimizin sağ tərəfindəki fərqdən deməli fərqi tapaq əvvəlcə. 800-dən 329 çıxsa, qalar 471. Daha sonra a-nı tapa bilərik. Bərabərdir 471-dən çıxırıq 205-i. a da bərabərdir 266-ya. Deməli, a-nın qiyməti 266-dır. 3-cü boş xanalara uyğun rəqəmləri yazın. Demək, 1-ciyə baxaq. 5-in üzərinə elə bir ədəd gəlməliyəm ki, demək, cəmdə 13 alınsın. Bu ədəd 8-dir. Demək, bura yazmalıyıq 8. Daha sonra demək, 5-in üstünə 8 gəldik, 13, 3-ü yazdıq, 1 onluğu yadımızda saxladıq. Demək, bura yaza bilərik onda 2. Deməli, 2-nin üstünə 4+6, bir də yadda 7. Daha sonra 2-nin üzərinə də 6 gəlsək 8 eləyər. Demək, boş xanalara yazılan ədədlərimiz bunlar oldu. Daha sonra digərinə baxaq, ikincidə. Aha, demək 6-nın üzərinə elə bir ədəd gəlməliyəm ki, cəmdə 11 alınsın. Bu ədəd əlbəttə ki 5-dir. Daha sonra bura yazmalıyam 2. Aha, bura aşağıda yazmalıyam 6. 3-cüyə baxaq. Deməli, yenə 5-in üzərinə elə bir ədəd gəlməliyəm ki, cəmdə 11 alınsın və bura yazmalıyam 6 daha sonra ə, deməli bura yazıram 2 bura da yazıram 8 daha sonra 4-cüyə baxaq 4-cüdə demək 8-in üzərinə elə bir ədəd gəlməliyəm ki, cəmdə 13 olunsun. Bu ədəd də 5-dir. Demək, bura yazıram 3. Bura da yazacağam 2. Belə. 4-cü çalışma. Çıxma əməlində fərq çıxılandan 20 vahid kiçikdir. Fərq 345 olarsa, azalanı tapın. Demək, çıxma əməlində fərq çıxılandan 20 vahid kiçikdirsə, deməli çıxılan da fərqdən 20 vahid böyükdür. Demək, fərqin qiymətini bizə veribdi, dostlar. 345 fərqin qiymətidir. 345 çıxılan da ondan 20 vahid böyükdürsə, onda çıxılarımızın qiyməti olacaq 365. Bu oldu çıxılarımızın qiyməti. Azalanın qiymətini də bilirik ə e, azaların qiymətini deməli tapmalıyıq. Fərqin qiymətini bilirik, 345-dir. E, çıxılanın qiymətini də tapdıq. Məçul azalanı tapmaq üçün bilirik ki, fərqin üzərinə çıxılanı əlavə etməliyik. Demək, e, 365-in də üzərinə gəlirik 345-i. bərabərdir 710. Demək, azalarımız oldu 710. 5-ci hansı ədədlə rəqəmləri müxtəlif ən kiçik 3 rəqəmli ədədi əlavə etdikdə cəmdə 419 alınar. Hər hansı bir ədəddir, ədədi bilmirəm, neçədir. Həmin ədədə ən kiçik 3 rəqəmli ədədi əlavə edirəm. Ən kiçik 3 rəqəmli rəqəmləri də müxtəlif olan 102. bərabərdir 419. Buradan boşluğu tapsam, yəni məçul ədədi tapmaq üçün 419-dan çıxmalıyəm 102-ni. Bərabərdir 317. Cavab 317. 6-cı. Onluqlar mərtəbəsinin vahidlərinin sayı 7 olan ən kiçik 3 rəqəmli ədəd 206 və 193 ədədlərinin cəmindən neçə vahid kiçikdir? Demək, əvvəlcə 206 və 193 ədədlərinin cəmini tapırıq. 206 + 193 = 399-a. 399. Daha sonra onluqlar mərtəbəsinin vahidlərinin sayı 7 olan ən kiçik 3 rəqəmli ədədimiz 170-dir. Deməli, 170 ədədi 399 ədədindən neçə vahid kiçikdir? Bu zaman 399. Ümumiyyətlə dostlar, yadınızda saxlayın. Əgər neçə vahid kiçikdir, neçə vahid böyükdür sözü varsa, bu zaman çıxmaq lazımdır. 399-dan 170-i çıxırıq. bərabərdir 299. Demək 299 vahid kiçikdir. 7-ci çalışma. 426 ədədinin təkliklər mərtəbəsinin vahidlərinin sayı 5 vahid artırıb onluqlar mərtəbəsinin vahidlərinin sayı 6 vahid artırsaq neçə alınar? 426 ədədinin deməli təkliklər mərtəbəsinin vahidlərinin sayı 5 vahid üstə gələsin 5. Daha sonra onluq mərtəbə vahidlərinin sayını 6 vahid artırsaq. Onluq mərtəbə deyirsə, demək üstə gələsin 60. Onluq mərtəbə vahidlərini 6 vahid artırmaq, yəni 60 vahid artırmaq deməkdir. Deməli 426-nın üzərinə 5 üstünə də 60 gəlsəy olacaq cəm 491. Deməli cavab 491. 8-ci çalışma. 100lik kvadratda verilmiyen ədədləri yazın. A + B cəmlini tapın. Aha. E, deməli, 100lik kvadratı dolduraq dostlar əvvəlcə. 200, deməli, burada olacaq 246. Burada olacaq A-nın yerində 245 aşağıda olacaq. 255 256 257 Aha, burada 2A e, yazılıb, hər halda bir B olmalı imiş. E, deməli 245-lə də dəqiqə 245-lə də toplamalıyıq b ədədini, yəni 257-ni. O da bərabərdir 502. Demək, bu cədvəlin cavabı 502. Sonra keçirik o birisi cədvələ. Deməli, əvvəlcə cədvəlimizi dolduraq. Olacaq 235 b ədədimiz 236. B hərfimiz, daha doğrusu 237 230 8. Daha sonra 248 247 246. A və B deməli ə, hərflərinin yerində duran ədədləri toplamalıyıq deməli 236 ilə dəqiqə 236 ilə toplamalıyıq 248 ədədini. O da bərabərdir 484. Deməli ikinci cədvəlimizin cavabı 484 elədir. də. Aha, sonuncu cədvəlimizə baxaq. Deməli, 373, deməli 373-dən əvvəl olacaq. 372, 374, 375, 300 76. Demək, b ədədimiz oldu 376. Daha sonra 376-dan üstdə olacaq 366 365 364 363 362. Bizə əsas a-nın qiyməti lazım olduğu üçün demək anın qiymətini tapdıq ki, 364-dür. Demək, yazırıq 364 üstə gəlsin. B-nin qiyməti 376-dır. bərabərdir 740. Sonuncu cədvəlimizin cavabı da oldu 740. 9-cu məsələ. Mağazada ki yeşiklərin birində 250, digərində isə bundan 40 yumurta az idi. Mağazada bir günə 340 yumurta satılmışsa, neçə yumurta qaldığını tapın. Demək, yeşiklərin birində 250 yumurta var, digərində isə 40 yumurta azdır. Demək, əvvəlcə tapmalıyıq görə digər yeşikdə neçə yumurta var. 250-dən 40 yumurta az çıxılsın 40 bərabərdir 210. Demək, digər yeşikdə 210 yumurta var. Daha sonra isə bizə deyir ki, ümumi yumurtalardan 340-ı satılıb. Əvvəlcə tapaq görək cəmi neçə yumurta var. Belə bir ifadə qura bilərəm, dostlar. Demək, 250 bir yeşikdir. Üstə gələrəm o biri yeşiyi. Daha sonra ümumi yumurtalardan, ümumi yumurtaların sayından 340-ını satıblar bərabərdir. Deməli, 250 ilə 2 210 toplasaq olacaq 460. 460-dan da 340 çıxsaq qalar 120. Demək, 120 yumurta qalmışdır.